Hasan Vatanlar, girişte yakın işittiniz, ben 2016 yılında yazmıştım ki bir vagon porno kaset var. 2016 yılında. Ve neye göre bazı dırnağarası muhalifetlidirleri, mitingleri, tedbirleri bir yerlere kadar aparıp ondan sonra dururlar. Bu arada ben size o vaxta hala malumat vermiştim. Hamısı kalır, arxivlerde de, Facebook'ta da yazmışım bunları. 2016 yılın sentyabrını gördünüz. Üstünden bir neyse geçir, 2021 yıl. Aydın olur ki, Cemil Həsənlinin kızı, iki kadın, bir kişi ile hamıda özür istedim. Ne kadar əxlaqsız da olsa da, milletimizin adet ənənəsinə, tərbiyəsinə zidd olsa da, ortalığa çıxır. Ve dedesi kızını qıramaq, en azı hərəkətin özünü qıramaq əvəzinə onun müdafiəsinə qalxır. Tabii ki, deyə bilərsiniz ki, bu hərbi adamın şəxsi işidir. Tabii, tabii şəxsi işidir. Ama bu şəxsi iş gətirir dedeni ya kimlərisə hakimiyyətə nökər olmağa məcbur eləyir, o şəxsi iş olmaqdan çıxır. Dostlar, bu tip mənəviyyatsızlıqların ictimailəşdirilməsində də bir məqsəd var. Səni bir millət olaraq öz gözündən salmaq, səni alçatmaq ki, bax sən busan, sənin vahid namizəd, nə bilim, ana müxalifə, bala müxalifə dediyin adamlar, bax bunlardır. Sən busan millət olaraq, sənə onu başlamaq istəyirlər. Bu günləri Azərbaycan hakimiyyəti bütövlükdə şantaj altındadır, onu biləsiniz. Hakimiyyət özü Moskvanın şantajı altındadır. Azərbaycandakı nazirlər, hakimlər, prokurorlar, vəkillər, kimlər, jurnalistlər, alimlər, şairlər, yazıçıların əksəriyyəti isə bu rejimin şantajı altındadır. Bunu mən sizə deyirəm tam məsuliyyətimlə. Bu sözümü də yadda saxlayın. Bugün hansı səsidir? 14 iyun 2021-ci il. NATO zirvəsi keçirilir. Bugün inşallah deyəsən, bugün də axşam gəlmələdir, hörmətli Cumhurbaşqanımız Erdoğan gəlir Bakı. Bu sözü yadda saxlayın. Dövlət bütövlükdə əksəriyyəti. Bir gün açılacaqdır ki, Azərbaycanda hakim təyinindən qadınların əksəriyyəti kimlərinsə yatağından keçəndən sonra hakim təyin olunur. Hakim təyin olunandan sonra kimlərinsə yatağından həmişə qonaq olurlar. Və onlar adam kimi, hakim kimi yox, obyekt kimi fəaliyyət göstərirlər. Qoyublar oraya ki, şantaj ediblər hamısını, hakimi, kişili, qadınlı. Ay, bay, pul verməlisən, vəstələrim, sənin işin budur. Və bunu Eldar Mahmudov böyük ustalıqla bacarmışdı. Ona görə də müxalif də bu vəziyyətdə idi, məmuru da, şair də, yazısı da, görürsünüz, bu qədər böyük bir cinayət baş veribdi. Dövlət terroru baş verib tərtərdə, 2017-ci il may, aprel, iyul aylarında. Ağızlarına sorup oturup da niye? Kaset, porno kasetler. Rüşvet alıp verme kasetleri. Əxlaqsız davranışları. Xarici ülkelerde, kuros sanatoriyalarda öz arabadın uşağını Azərbaycanda qoyub gedib başkalarıyla kef çəkmələr. Hamısı çəkilib deyə onlar bugün bu vəziyyətdədirlər. Yenə deyirəm, məqsəd əslən vətənlər. Kimdənsə intiqam almaq, kimisə həbs eləmək yox. Səni millət olaraq öz gözündən salınmaqdır. Bir baxın, öncə səni Cəmil Həsənli kimi nadürüstə inandırırlar. Vahid namizəd, milli şura, da qoyma, dünya tarixçi alim. Deyirlədi, qızı işləyir, deyirlədi, gəldi. Birdən sonra çıxadılar, qoyurlar ki, deyir, bunun qızı iki dənə qadınla, bir kişi ilə, deyir, mən ailə qururdum. Dədə də çıxıb, o müdafiə eləyir. Sən də bir baxırsan belə, bir millət kimi, deyir, ilahi. Əgər bu mənim alim kimi tanıdığım, hörmət elədiyim adam, bu şeyə dəstək verirsə, müdafiə edirsə ki, mən qızımın şəxsi həyatıdır, sən demə, şəxsi həyat belə ola bilər Azərbaycanda. Sən də yavaş-yavaş Cəmil Həsənliyə oxşuyursan. Gürüdülən siyasət budur. Və həmin Cəmil Həsənliyin əliyinə məni agent elan edirlər. Səni Azərfidim ailəsi olaraq agent elan edirlər. Azərbaycanın düşməni elan edirlər. Və bu tip adamları əzizən vətənlər tək yazmışdım 2016-cı ildə, siyasətdə deyil, həm də jurnalistləri, vəkilləri, bir çoxunu ələ alıblar, şantaj ediblər, işlədirlər.